benim canım dostum Rama, biliyorsunuz benim eski dostum. ATV kanalında yayımlanan en popüler verilişi olan Martian Reality Show'sunda gerginlik devam edir. Adəti üzrə bu şouda hər dəfə iştirakçıların müxtəlif mövzularda maarifləndirilməsi üçün qonaqlar dəvət olunur. Bugün qonaqlar siyahısına media nümayəndələri də daxil edilib. Belə ki, bugün jurnalistlər Martian Show'un iştirakçıları ilə görüşüblər. İştirakçılar həmçinin jurnalistləri maraqlandıran suallara da cavab veriblər. Əməkdaşımız İlqam Cəbiyev də həmin jurnalistlərin sırasında iştirakçılarla görüşüb. Ay dur ya. İndi dur. Ama tamaşaçı beni görüyor. Yok yok. Neye göre? Ayağının halini. Yok yok yok. Hayır değil. Neye göre? Yan açıklamış. Herenin başka karakteri var aslında. Güzel bir bahçe. Gönderer. Çok sağ ol. Çok sağ ol. Bunu da güzel.